Salam dostlar, Trigin Septem kanalına xoş gəlmisiniz. Mən həmişəki kimi Septem və sizinlə bugün mənim çox xoşladığım və qıraq kanallarda gördüyüm bir oyunu oynayırıq. Video deyəsiydim, oyunu oynayırıq. Oyunun adı Rock of Ages 2. İllərin qayası 2. Belə maraqlı bir oyundur və əyləncəli bir oyundur. Görsünüz, quşu falan sifatına baxan yer ki, quşu gedib. Və oyuna ingilis dilində yükləyə bilmədim. İngilis dilində yox, rus dilində də mən isə sizə bunu izah eləyəcəm, tərcümə eləyəcəm. Və opşin bu süjet xəttidir. Süjet xəttini orta, zəif, güclü, orta. Orta süjet xətti. Demə bu Atlasdır. O bölgədəki də Zevs. Bunlar ingilis dilində yazılıb. Bilirsiniz də, mifologiyada Atlas göyə yeri zadı göy saxlayır falan çiyinlərində, yorulmur. Zevs göyə yaradırdı bunların hamısını. Zevs də kimdir, bilmirəm. Kronos də kimdir. Oh, Kronosun göyə çıxdı. Oh, Hondovana dağıldı. Panageyadır, Hondovana idi, nə idi? O materiklər birləşəndə hamısı. Getdilər. Aha. Bu altdakı da Sizifdir. Birinci hissəni oynayıbsınız, oynamayıbsınız yəqin ki. Birinci hissədən birincisi Sizifdir. Aha. Zevs, o Kronosdur, kimdir o? Hoppa. Düşdü yer özünə. Aha, hana, haradayıq? Aptana, baba daş, xəritəyə düşdük deməli. Deməli, tak, daş belə-belə gedir. Aha, deməli yol üstündə biz hərəkət edirik. Bu nədir? Müharibə orta yox, zəif niyə? Zəifdir, yaxşı, okey. Girdi oyuna. Deməli, bu oyunda tema nədir? Bax, belə səhnələrə baxırsınız hər oyun. Yuxu görür, Atlas. Xəstə-xəstə şeylər görür, yəni təxmini məndə, mən də belə şeylər yuxuda görürəm. Yanan jiraf? Yanan zürafə? Yanan zürafə? Oba, gəh. Deməli, bu oyunda nə qayırıq, uşaqlar? Və bu oyunda, mən göstərəcəm sizə. Açıl. Şəhəm, buradan başlayırıq, deməli, səhv bayaq girmişdim. Xoşum, məllim də öyrədir, adı Napoleon oturuq. Xoşum, oradakı danışır ki, bəs daş atmalısınız rəqiblərə qarib gəlmək üçün. Herodot imiş o. Hoppa. Never seen a real boulder before. Hooray! Now maybe we have a chance against King Richard. Aha, Kral Richard'ın qarşı qarışmağa gedirik ya. Oy bax. Bax, Kral Richard. Bundan animasiyası çox zordur. Şir ürəkli Richard. Hoppa. Getdik. Bu deməli təlim oyunudur. Bu da görsünüz, nə armaq lazımdır. 2 dənə xəritə var. Gəyə mayı öyrədirdin, apeli. Sən mənə öyrədərsən, mən sənə öyrədərəm bilə. Deməli, bu 2 dənə xəritədir. Bir dənə düşmən xəritəsidir, birində mənim xəritəmdir. Mən öz xəritəmdə tələlər qoymalıyam ki, daş gəlsin, daş qoymayın bu gəlb darvazama girsin. Bu tənə bu mənəm ortada duran. Daş gəl mənim darvazama dəyir, mənim darvazamın müəyyən bir canı var aşağıda küncdə, görürsünüz. O düşmən gəlir, daşı göndərir, 3-4 dəfənə belə dağıdır mənim darvazamı. Mən də onun darvazasını dağıtmalıyam, mən daha tez dağıtmalıyam ki, qalib gəlim. Mən tələlər qururam, o da tələlər qurur ki, bir-birimizə mani olaq, bu belə fason bir şeydir. Bu Richard'ın biz xoşbəxt eləyəcəyik, nə isə, başa düşdünüz nə demək istəyirəm. Deməli, indi baxın.
Ay sağ, düz elədin. Bax, daşla onların üstünə gedirik. Daşı idarə eləyin, normal GTA San Andreasdə sağ, sol, yuxarı, aşağı ilə necə də hərəkət eləyir. Bax elə. Burası daş çox sürətli birdən gedir. Və deşiklərə düşməyək də, oyunun ilk saniyəsindən deşiklərə düşməyək də, nə olar ki? Nəysə də, baba, görürsünüz istiqamət. Adətən istiqamət göstərmirlər. İndi asan olsun deyə bizə göstərirlər. Demə, belə-belə gəlirik, loxluq eləmirik. Gəlirik darvazaya şaq. Gördünüz, darvazanın çüt-çüt canı getdi. Çüt-çüt deyəndə 3-də 1-i falan getdi. İndi görürsünüz, İndi o buraxır daşını, daşı pələng qısar. Bu udandan sonra daşı, o pələng daşı bizə verəcəklər. Hə, deməli biz nə eləməliyik? Biz indi görürsüz, deyir ki, öz pozisiyalarını qoru. Bax, onun daşları oradadır. Qorumaq üçün nə qayırıq? Bir dən buradan belə bir şey tikirik. Bax, belə bir şey tikirik, bir dən də belə şey tikirik. Tak, sonra bir dən də belə bir şey tikirik. Hər ehtimala qarşı. Hə, sonra belə bir şey tikək. Sonra gələb burada çöçü tikək. Gəl darvazaları bağlayırıq da. Hə. Bir də burada belə bir şey tikək. Hə, bir də baba. Belə bir şey tikək. Tak, necə fırlamaq olar? Hə, Q, E hərflərindən fırlayırsan deməli bunu. Yaxşı, fırladıq. Bir dənə də bura qoyduq, bir dənə də bura qoyduq. Tak, bir dənə də bura qoyduq, belə qoyduq, belə qoyduq. Okey, getdik döyüşə. Davay, getdin. Bir dənə baxaq görə buna pox yiyir. Davay, atın, daş atın. Ay, sağ ol, qəşək, xoşum gəldi. Biri atdı, biri dəydi, gördünüz. Bu da mənim daşım tikilir. Mənim daşım tikilməyə bir vaxt lazımdır ki, o daş tikilsin, sonra geçsin döyüşə. Elə bu, vso. Vso? Gəldi, girdi. Ay, heç olmadı, gəldi, girdi. Yaxşı, getdik döyüşə bilə. Deməli, bu bizim daş ikinci dəfə gedirik və bu amıq burada seytikdir. Oba, tollandıq üstündən çöküt. Bunu da üstündən tollanaq. Hoba! Dağda. O da səhv getdik. Səhv, ay belə. Nəysə, daşınan qırtısı ləzzət edir. Gəl etdik, davay, darvazanın a**oyum, getdi darvaza. Küt-küt qaldı şaqlar, bir dənə də daş vururuq, darvaza ondan olur. Nəysə, başa çıxdığından olur. Tak, bunlardan düzək, bunlar nəsə qəşək vurdu bir-iki dəfə. Prosta az qoymuşduq bunlardan. Tak, bura bunları tikək bir dənə. Tikmək olmur yerinə. Ay, yaxşı, belə bir şey eləyək. Bunlar nəsə qəşəng bir şeydir. Bunlardan qoy, bir-iki dənə qoyun bura. Belə. Vso, pulum qutardı. Davay, daşım hazırdır. Sür getdik. O, amıq yiyən orada nəsə tikdi. Tikmə heç nə. Xeyri yoxdur. Sən öldün, Jey. Sən rəhmətli oldun. Bax, bu pis oldu. Bax, bu pis oldu. Tak, görəm, ha tərəfə gedirəm, düz gedirəm. Vso, sən ananı ağladıram, bax indi. Bunun qırçını eşitdi. Pox oldu, vso, Richard pox oldu uşaqlar. Hələ fırtılığı çıxıb orada. Bizlər Həzginko oynayaq onun leşinin üstündə və birinci oyun belə oldu. Bu arada gördüyünüz kimi oyunun orijinalını almamışam. Daha doğrusu almışam, amma şəxsi akkauntumdadır. Şəxsi akkauntumu isə istəmirəm, burada göstərim.